Karsinom in situ müəyyən yerdə yaranmış və bazment membranını penetrə etməmiş, beləliklə qonşu toxumalara yayılmamış anormal hüceyrələr qrupudur. In situ söz birləşməsi latıncadan tərcümədə öz yerində deməkdir. Məsələn, dərinin in situ karsinoması başqa adla Bowen xəstəliyi, yalnız epidermis daxilində toplanan displastik epidermal hüceyrələrdir. Yəni yaranmış bu displastik hüceyrələr dermisin dərin qatlarına penetrasiya etməyib. Və TNM təsnifatında karsinom insitu 0-cı mərhələ hesab olunur.